Xahiş edirəm ki, bu videonu hər kəs paylaşsın. Biz Azərbaycanlıyıq və bununla həmişə fəxr eləmişik. Biz həmişə yardımsevən bir xalq olmuşuq. Bugün isə bu yardıma bizim bir körpə balamız var, Sofiya adında. Bəli, bu uşaq 3 aylıq körpədir və həqiqətən də bu uşağın ürəyində problem var və 20 min manat lazımdır ki, bu uşaq Rusiyada əməliyyat olunsun. Xahiş edirəm imkanlı şəxslərdən, sizdən çox xahiş edirəm ki, bu uşağa yardım edəsiniz, bacardığınız dərəcədə. Üzümü tuturam Sosial Müdafiə Naziri Sahil Babayevə. Bu uşağa yardım lazımdır. Bu uşaq əməliyyat olunmalıdır. 3 aylıq körpədir Sofiya və hər birimizin borcudur ki, bu uşağa yardım edək. Bu, Allaha da xoş gedər. Sahil Babayev, təkrar deyirəm, 20 min manat bu uşağın əməliyyatına pul lazımdır. Əziz izləyicilər, sizlərdən xahiş edirəm, bu videonu bəyənin və paylaşın. Daha çox bəyənin ki, YouTube bunu daha irəli atsın. Sofiya balamıza yardım eləyək. Gücümüz birlikdədir. Allah bütün xəstə balalarımıza şəfa versin. Allahdan arzumuz budur ki, heç kim xəstəlik tapmasın. Allah heç kimin balasını xəstəliklə imtihan eləməsin. Mən onun yaxınlarına və valideynlərinə səbir arzulayıram. Allah böyükdür. Dərdi verən də Allahdır, yardım edən də Allahdır. İnanıram ki, bu videodan sonra həmən məbləğ düzələcək. Hadi, Azərbaycan igidləri, görüyüm sizləri. Sizinlə mən, Orxan Ağayev, Hüseyin TV.